Ölkədə koronavirusa yoluxma ilə bağlı yeni antirekord son sutka ərzində koronavirus infeksiyasına 3169 yeni yoluxma faktı qeydə alınıb. 1404 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri pozitiv çıxan 26 nəfər vəfat edib. İndiyədə ölkədə ümumilikdə 87163 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 60869-u müalicə olunaraq sağalıb. 1079 nəfər vəfat edib. Aktiv xəstə sayı 25215-dir. Son sutka ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 13618 ötən müddət ərzində isə ümumilikdə 1576060 test aparılıb.